Sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə səhər bəzi yerlərdə zəif duman olacaq. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 26-31, Bakıda gecə 18-20, gündüz 29-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 70-80, gündüz 40-45% olacaq. Mayın 16-sında Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi göstərilir. Səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 30-35 dərəcə isti. Dağlarda gecə 10-15, gündüz 21-26 dərəcə isti olacaq. Mayın 16-sında Abşeron yarımadasında meteoroloji amillərin zəif tərəddüdü gözlənilir ki, bu da meteo əsas insanlar üçün əlverişlidir.